canablar, 2024. yıl fevralın 7'sinde keçirilmiş növbədən kənar Azərbaycan Respublikasının prezidenti seçkilərində Azərbaycan Respublikasının prezidenti seçilmiş Cənab İlham Heydəroğlu Əliyevin təntənəli and içmə mərasiminə başlayırıq. Azərbaycan Respublikasının dövlət bayrağı gətirilir. Azərbaycan Respublikası Prezidentinin ştandartı gətirilir. Azərbaycan Respublikası Konstitusiyasının Azərbaycan Respublikasının prezidenti seçilmiş şəxsin andı adlı 103-cü maddəsinə uyğun olaraq and içmə mərasimi Azərbaycan Respublikası Konstitusiya Məhkəməsinin hakimlərinin iştirakı ilə keçirilir. Konstitusiya Məhkəməsinin hakimləri dəvət olunur. Söz Azərbaycan Respublikasının Konstitusiya Məhkəməsinin sədri Fərhad Abdullayeva verilir. Hörmətli xanımlar və cənablar, bildiyiniz kimi Azərbaycan Respublikası Konstitusiya Məhkəməsi 2024-cü il 13 fevral tarixli qərarı ilə növbədən kənar Azərbaycan Respublikası Prezidenti seçkilərinə dair Mərkəzi Seçki Komissiyasının nəticələrini təsdiq edərək Cənab İlham Heydəroğlu Əliyevi Azərbaycan Respublikasının Prezidenti elan etmişdir. Azərbaycan Respublikasının prezidenti seçilmiş Cənab İlham Heydəroğlu Əliyev Azərbaycan Respublikası Konstitusiyasının 103-cü maddəsinə uyğun olaraq Konstitusiya Məhkəməsi hakimlərinin iştirakı ilə and içməyə dəvət olunur. Azərbaycan Respublikası Prezidentinin səlahiyyətlərini həyata keçirərkən Azərbaycan Respublikasının Konstitusiyasına əməl edəcəyimə, dövlətin müstəqilliyini və ərazi bütövlüyünü qoruyacağıma, xalqa ləyaqətlə xidmət edəcəyimə and içirəm. Əlimi Qurani Şərifə basaraq and içirəm. Azərbaycan xalqının əsrlər boyu yaratdığı milli mənəvi dəyərlərə və ənənələrə sadiq olacağım, onları daim uca tutacağım.